2021-ci ilə qədər Yeni Azərbaycan Partiyasının ərazi partiya təşkilatının fəaliyyəti haqqında məlumat verdi, hesabat məlumatı. Mən də bir rayon təşkilat sədri kimi bu hesabatı qənaətbəxş hesab edirəm. Mən bura təyinatımdan öncə də Rəhlə xanımı tanıyırdım. Çünki Yeni Azərbaycan Partiyasının uzun müddət Yasamal rayon təşkilatının Gənclər Birliyinin sədri olmuşam. 6 il müddət ki, Yeni Azərbaycan Partiyası Yasamal rayon təşkilatının sədri müavini idim. Ona görə də biz bu fəaliyyətimizdə Abdinova Rəhlə xanımın rəhbərliyi etdiyi ərazi partiya təşkilatının, yəni Möhtəzədə Bakı Rabitə, Dövlət Rabitə və Nəqliyyat Kollecinin partiya fəaliyyətini biz qənaət bəxş hesab edirik. Mən burada işçilərdən də, partiyanın əməkdaşlarından da soruşdum ərazi partiya təşkilatının fəaliyyəti və onlar da yüksək qiymətləndirdilər ki, partiya təşkilatı olaraq istər prezident seçkilərində, istər parlament seçkilərində, istərsə də yerli idarə etmə orqanlarına seçkilərdə ərazi partiya təşkilatı yüksək səviyyədə həm müşahidəçi, həm məşvərətçi qismində təmsil olunublar. Buna görə də Rəhlə xanım başda olmaqla ərazi partiya təşkilatının bütün əməkdaşlarını bu hesabat özü bir proqramdır. Bu hesabat münasibəti ilə təbrik edir, onlara gələcək işlərində uğurlar arzulayırlar. Əsaslanmaya uyğun olaraq, Şahmurat müəllim, biz indi sədr və sədr müavinini seçməliyik, sədr seçkilərini keçirməliyik. Kimi məqsədə uyğun bilərdiniz, Şahmurat müəllim? Bəxtiyar müəllim. Sədirliyə ilə Rahilə xanım Abdinovu yetişdirdiklə biz həqiqətən də tədqirə layiqçidirik. O aktivdir. Həm Heydər Əliyevin ideologiyasından bağlı, həm özünüz buyurduğunuz kimi bizim ölkəmizdə seçkilər olur. Yəni fəaldır Rahilə xanım, həqiqətən öhdəsindən gəlir. Biz yetişdirdiklə onun namizədliyini təklif eləyərdik. Mən üzr istəyirəm, elə mavini də məsələsini həll eləyək, hər ikisini birgə səs verməyə qoyaq. Mavin bəli. Kimi məqsədə olur. Müavin Bəxtiyar müəllim məsləhət bilirsə Şahmurat müəllim əlbəttə olsun. Biz Ulu Öndərin partiyasının qurulmağa müsəlləhəsiz. Şahmurat müəllim. Məmmədov Şahmurat. Məmmədov. Bəli. Mən Şahmurat müəllimi tələbəçilik illərindən tanıyıram. Dövlətçiliyə sədaqəti olan, Heydər Əliyev deyilərinə sədaqəti olan bir şəxsiyyətlərdən biridir və çox məmnuniyyətlə istərdim elə o da təşkilatın sədr müavini olsun. Ki, hər iki şəxsi səs verməyə qoyuram. Xahiş edirəm, münasibətinizi bildirin. Kim istəyir Rəhlə xanım təşkilatın sədri, Şahmurat müəllim isə sədr müavini olsun. Əleyhinə olan, bir tərəf olan yoxdur. Hər ikinizi təbrik edirəm. Rəhlə xanım, Şahmurat müəllim, sizə gələcək bu məsuliyyətli fəaliyyətimizdə uğurlar arzulayıram. Və Şahmurat müəllim də çıxışında, Rəhlə xanım da öz çıxışında Bəxtiyar müəllim də öncə çıxışında qeyd elədiyi kimi, bugünkü bizim tədbirimiz digər tədbirlərdən tam fərqli bir tədbirdir. Əgər biz keçmişdə konfranslarımızda, növbəti konfransımızı bizim gözəl məkanlarımız olan Şuşamızda, Kəlbəcərimizdə, Laçınımızda, Füzulümüzdə, Cəbrayılımızda, Zəngilanımızda keçirmək arzusu ilə vidalaşırdıqsa, artıq bizim elə bir problemimiz yoxdur. O problemlər keçmişdə qalıb. Biz vahid 91-ci ildə ərazimizlə necə beynəlxalq sistemə daxil olmuşduq, bugün də həmin ərazi birliyimizi bərpa etdik. Bu ərazi birliyimizi bu 44 günlük vətən müharibəsində bərpa etdik, Ali Başkomandanımızın rəhbərliyi ilə. Bu bərpanı, bu şərəfi bizə yaşadan Allah Teala şəhidlərimizə bir daha qəri-qəri rəhmət, qazilərimizə can sağlığı, Ali Başkomandanımıza isə uzun ömür, bir daha can sağlığı arzuluyoruz və arzu edirik ki, Ali Başkomandanımızın rəhbərliyi ilə, Cənab Prezidentimizin rəhbərliyi ilə Azərbaycan daha böyük uğurlara imza atacaq. Bundan sonra da dövlətimizi, partiyamızı dünyada, dünya birliyində daha da uğurlar layiqincə təmsil edəcəkdir. Bu işlərdə də ölkə prezidentimizə uğurlar arzuluyor və sizdən xahişim odur ki, onun rəhbər olduğu Yeni Azərbaycan Partiyasının ətrafında sıx birləşək, hər kəsin üzərinə düşən, əlindən gələn, yəni əməyini, üzərinə düşən məsuliyyətini bir daha dərk edərək bu işlərdə yardımcı olar. Allah Teala hər birinizə yardımcı olsun. Gələn görüşlərə də çox sağ olun. Diqqətinizə görə minnətdaram. Çox sağ olun. Bu yüksək etimada görə, dəyərli çıxışınıza görə təşəkkürümüzü bildiririk. Biz də hər vəcdə əlimizdən nə gəlir dövlətçiliyimiz naminə
Ali Başkomandanın bütün siyaseti namına elimizden gelen eləyəcəyik və sizlərin ətrafında çıxışacağıq. Bir daha təşəkkür edirik, Bəxtiyar müəllim. Çox sağ olun. Mən də təşəkkür edirəm, Bəxtiyar müəllim. Çox sağ olun. Minnətdaram sizə. Sağ olun. Sağ olun. Bəxtiyar müəllim, sözünüz var. Yox, sağ olun. Çox şad oldum. İnşallah mən dediyim kimi bizim Aksalında o gözəl yerlərdə bu iclasları, gözəl tədbirləri davam edərik. O arzu edirəm. Sağ olun. Çox düzgün arzudur. Mən də sizin arzunuza qoşuluram. Bugün ən lütfi varlıq olan can sağlığıdır. Çünki biz pandemiya dövründə yaşayırıq. Arz eləyək ki, bu gözə görünməyən düşmənə də az bir müddətdə qalib gələk. Sağ olun. Növbəti görüşlərdə görüşənə qədər.